Salam izləyicilərimiz, Qalanyusun növbəti buraxılışı efirdədir. Hər vaxtınız xeyir olsun. Bu günləri ölkəmizdə baş verən hadisələrdən danışacağıq və həftə nə ilə yadda qaldı? Bəli, bir həftəyə 4 şəhid verdik. Çox üzücü bir məqamdır. Eyni zamanda onu da bildirək ki, həftə ərzində həftənin sonuna doğru deməli, Azərbaycan Respublikasının Xarici İşlər Naziri Elmar Məmmədyarov BMT-nin Baş Assambleyasında iştirak elədi, New York'da keçirilən Assambleyasında iştirak elədi və iştirakının nəticəsində də Minsk qrupunun həmsədirləri, deməli, ATƏT-in Minsk qrupunun həmsədirləri ilə görüşü oldu. Rusiya təmsilçiləri, Fransanın təmsilçiləri, Amerika Birləşmiş Ştatlarının nümayəndələri, həmsədir nümayəndələri orada Elmar Məmmədyarovla görüşlər keçirdi və ayrıca olaraq da Ermənistan Respublikasının Xarici İşlər Naziri Zöhrab Natasakyanla görüş keçirdi və bu görüşün fonunda da nəhayətdə Elmar Məmmədyarovla Zöhrab Natasakyan iki dövlətin xarici işlər nazirləri görüş keçirdilər və Elmar Məmmədyarov bu görüşdən sonra çox maraqlı bir açıqlama verdi. Belə ki, o öz nitqinə başladığı andaca ilk cümləsi bu oldu ki, terrorizmə son vermək lazımdır. Bəli, çünki əgərləri bir həftə ərzində sənin ordu bölmələrin, qarşı tərəfin ordu bölmələrini atəşkəs rejimindən danışmıram, onsuz da hər gün atəşkəs rejimimizi pozurlar. Atəşkəs rejimini pozaraq və hətta mülki vətəndaşlara qarşı eyni zamanda cəbhənin müxtəlif istiqamətlərində və qaynar nöqtələri hesab olunmayan ərazilərdə, yəni Dağlıq Qarabağ və ətraf Aran Qarabağı sayılmayan ərazilərdə, yəni burada söhbət gedir Qazax sərhəd diviziyasının yerləşdiyi bölmələrdən, burada söhbət gedir Məzəmli, Balacafərli və digər kəndlərdən Axstafa istiqamətində, Tovuz istiqamətində və müxtəlif istiqamətlərdə, cəbhənin müxtəlif istiqamətlərində qırmızı xətt üzrə yerləşən bölmələrdə deməli atəşkəs rejimi pozulur və mülki insanlar atəşə tutulur, eyni zamanda ordumuzun bölmələri və hərbi qulluqçularımız atəşə tutulur. Nəticədə isə bir həftəyə 4 şəhid vermişik. Bu çox acınacaqlı bir məqamdır və Elmar Məmmədyarov da öz nitqində bildirdi ki, bizim görüşümüz formal xarakter daşıyırdı. Çünki əgər bildirdiyimiz kimi bir həftə ərzində 4 şəhid verir isə sizin ordu bölmələriniz atəşkəs rejimini pozursa və bizim hərbi qulluqçularımızı və vətəndaşlarımızı atəşə tutursa, burada sülh danışıqlarından və hər hansı məsələnin müzakirəsindən söhbət gedə bilməz və Elmar Məmmədyarov da Xarici İşlər Nazirimiz, Cənab Nazir Elmar Məmmədyarov da həmin assambleyada özünün çox sərt mövqeyi ilə seçildi və Minsk qrupunun həmsədirlərinə də öz sərt fikirlərini bildirdi ki, belə görüşlər formal xarakter daşıyır və ümumi nəticəyə gəlinəcək, məxrəcə gəlinəcək konkret bir məsələni müzakirə edib, konkret bir nəticə əldə etməliyik. Bu qədər. Bu belə. Bu üç. İstəyirsən 10 dənə danışım.